İşxaldan azad edilən ərazilərə vətəndaşlarımızın qanunsuz səfərləri onların həyatını risk altına salır. Bəzən düşünmədən emosiyalarla atılan addımların sonu ölümlə bitə bilər. Bu mövzuda xüsusi intizam nümayiş etdirmək hər birimizin vətəndaşlıq borcudur. O ərazilərə getmək üçün müəyyən qədər səbirli olmaq nümayiş etdirməlidirsinlər. Çünki dövlətimizin bu mövqeyi ondan ibarətdir ki, insanlarımız o ərazilərə qayıtmalıdır, amma ilk və son dəfə qayıtmamaldılar. Vətəndaşlarımız ora sağlam və təhlükəsizlik şəraitində qayıtmalıdılar ki, gələcəkdə uzun illər ərzində o vətən həsrəti ilə yaşadığı o torpaqlarda, torpaqlara yiyələnsinlər və o torpaqlarda yaşayıb yaratsınlar. Unutmamalıyıq ki, Ermənistan hələ də minalanmış ərazilərin xəritələrini Azərbaycan tərəfinə təhvil verməyib. Beynəlxalq hüququn, humanitar hüququn bütün prinsiplərini tapdalayan Ermənistan dövləti bu gün üzərinə düşən o minalarla bağlı xəritəni Azərbaycan tərəfinə təhvil verməklə bağlı öhdəliyini də yerinə yetirməkdən boyun qaçırır. Beynəlxalq hüquq Ermənistanın üzərinə öhdəlik qoyur ki, həmin o minalarla bağlı müvafiq ərazilərdə yerləşən təhlükəli silahlarla bağlı xəritəni Azərbaycan tərəfinə təhvil versin. Nəzərə alsaq ki, bu gün həmin ərazilərdə minaların mövcud olması Azərbaycan vətəndaşları və Azərbaycan həbsləri üçün nə qədər təhdiddir o qədər təhlükəlidirsə, eyni zamanda həmin ərazilərdə bu gün mövcud olan sülhməramlar üçün də o qədər ciddi təhlükə daşıyır. Hesab etmək olar ki, bu gün Rusiya dövləti Ermənistan tərəfinə ciddi təziq göstərərək həmin o minalarla bağlı müvafiq xəritələrin Azərbaycan tərəfinə təqdim olunmasına nail ola bilər. Biz hesab edirik ki, bizim qədər ən azı Rusiya dövləti də bunda maraqlıdır. Belə olan halda ümid edək ki, beynəlxalq təşkilatlar bu məsələyə laqeyd yanaşmayacaqlar. Bu xəritələrin hələ də Azərbaycanə təhfil verilməməsi mülki insanlarımızın və hərbiçilərimizin həyatını təhlükəyə atır.